Müsalə xanım, çox yaxşı bir etir arası biz reklam arasında danışırdıq sizinlə. Qoyun nömrənizi deyim, 051-444-0745 EGEDER sənələrin nömrələridir. Universitetlərə axın var. Düzdür. Yəni indi elə bir ərəfədəyik. Bu dəqiqə hətta yerləşmə belə edirlər valideynlər. Amma bəzən bəzilərinin məlumatı Malik bəy olmur. İllah da Türkiyə olsun deyə inanın elə valideynlər də var. Geçsin orada olsun. Amma gedib el çətinliklərlə qarşılaşırlar ki, hansı universitet seçməyi bizə tövsiyə elərdiniz? Maddiyata uyğun olaraq. Təbii ki, hansı burada, daha rahat, daha sərfəlidir? Buyurun. Bəli, burada valideynlə görüşəndə biz hər tərəfli görüşürük. Hı-hı. Əvvəlcə, yəni burada önəmlidir. Təbii ki, xarici ölkədə təhsil alacaqsa, onun maddi büdcəsi çox önəmlidir və eyni zamanda uşağın təhsil səviyyəsi də önəmlidir. Çünki bəzən ola bilər də Azərbaycanda bizim qəbul imtahanlarımızdan kəsilən uşaqlar attestatla Türkiyədə təhsil almaq istəyir və ya hazırlaşan Hı-hı. uşaqlar Türkiyədə təhsil almaq istəyir. Hər ikisində bizdən təbii ki, məsləhət alırlar valideynlər daha çox hallarda ki, mənim uşağım filan universitetdə və ya filan şəhərdə təhsil almaq istəyir. Biz bu zaman təbii ki, öz məsləhətlərimizi bildiririk. Məsələn, tax ki, keçən bizə gələn bir valideynlərdən biri dedi ki, mənim qızım İstanbulda təhsil almaq istəyir. Mən ona başa saldım ki, baxın, İstanbul həm büdcə cəhətdən çox pul tələb edən şəhərdir. Razıyam. Bəli, Hı-hı. və eyni zamanda insanların belə sıxlıq yaşadığı bir şəhərdir. Çünki turistik bir şəhərdir. Hı-hı. Yəni orada bir yol getmək, hər hansı bir necə deyim də, yəni hər hansı bir istiqamətdə nəyisə axtarmaq, tapmaq, yararlanmaq daha çətin olacaq övladınız üçün və eyni zamanda da sizin büdcəniz daha çox çıxacaq. İstəyir geyinmək, istəyir yeməyə, istəyir hər hansı bir xərclərə daha çox büdcə xərcləmiş olacaqsınız. Və tövsiyə verdim ki, baxın, gəlin məsələn digər şəhərlərdə, hansı ki Eskişehir, ondan sonra Ankara, məsələn İstanbuldan daha sakit, daha gözəl şəhərlərdən biridir. Ankara'da hansı universitetin məsələn məsləhət görərdiniz? Ankara Universitetinin özü, orada Ankara Sosial Bilimlər var, Ankara Yıldırım Bəyazit var. Yəni təhsil haqqı da yəni münasibdir. Təhsil haqqlarını da biz onları müzakirə edirik. Məsələn, əvvəl şəhəri tövsiyə edirik, şəhərləri. Yəni bir şəhəri yox, bir neçə şəhərləri tövsiyə edirik ki, baxın bunlardır. Sonra təhsil haqqlarını onlarla paylaşırıq. Deyirik ki, məsələn, bu şəhərlərdə, bu ixtisas üzrə bu universitetlər daha münasibdir. Məsələn, deyir ki, gəlir, mənim uşağım Eskişehirdə oxumaq istəyir, o tələbə şəhərciyidir, deyirlər. Həqiqətən də orada tələbələr çoxdur universitetlərə görə və həqiqətən elə adlandırır uşaqlar öz aralarında və ya biz İzmirdə təhsil almaq istəyirik. Deyirik, hə, İzmirdə baxın, bu universitetlər var və siz istədiyiniz istiqamət üzrə bu universitetdə təhsil haqqı daha aşağıdır. Çünki bizim o universitetlərin hamısına əməkdaşlığımız var, Hı-hı. hamısına əlaqəmiz var, illərlə də onlara tələbələr göndəririk və həmin o tələbələrlə də kontaktımız bitmir. Yəni onlarla Hı-hı. biz yenə də qarşılıqlı ünsiyyətimizi davam elətdiririk və sonrakı vəziyyətlərdən bütün xəbərdar olmuş oluruq. Ona görə də bütün bildiklərimizi qarşımızdakı dinləyici ilə paylaşırıq ki, onlar seçim etdikdən sonra da bizə təşəkkür etsinlər. Yəni sonra hər hansı bir problemlə qarşılaşıb bizə Hı-hı. belə deyək də, yəni sonra müəyyən bir narazılıqlar yaşanmasın. Yaşanmasın.